İslam aləmində böyük hesab olunan iki bayram var, Ramazan bayramı və Qurban bayramı. Bu ildə 12-si sentyabra təsadüf eləyir bu, uyğun gəlir. Zilhiccə ayının 10-u Qurban bayramıdır. Qurban bayramının ilk öncə tarixi haqqında mən qısa məlumat vermək istəyirəm ki, bu peyğəmbərlərdən İbrahim peyğəmbərin dövründən əsas rəsmiləşibdir. Bildiyimiz kimi bu Quran-ı Kərimdə də öz əksini tapıb və bir çox deməli İslami mənbələrdə də öz əksini tapıb ki, İbrahim peyğəmbər yuxu görüb, orada öz övladını qurban kəsdiyini görüb və bunu ilahi bir deməli göstəriş hesab edərək oğlu İsmaili qurban kəsmək üçün qurbancığa gətirmişdi və nəticədə də Allah Taala ona deməli qoç heyvan qurbanı göndərmiş və bununla da qurbanın insandan deyil heyvandan olduğunu, ola biləcəyini göstərmişdir, bir növü göstəriş vermişdir. Bundan paralel qeyd edeyim ki, qurbanlıq əslində Qur'an-ı Kerimə biz baxsaq, elə Adəm Peyğəmbərin özünün dövründə də olubdur. Onun övladları arasında bildiyimiz kimi Habil-lə Qabil'in arasında münaqişə yaşanıb və bunun bir səbəbi də göstərilir ki, Qabil'in məhz qurbanının qəbul olunmaması nəticəsində baş vermişdir. Bu, deməli, Həzrət Peyğəmbərimiz Məhəmməd Əleyhisselamın dövründə isə daha, deyək, geniş vüsət aldı və İslami hökmlər sırasına qatıldı. Belə deyək, rəsmiləşdi. İslamın şərtlərindən, deməli, birinə çevrildi. Bunu biz bilirik ki, qurban əslində həcc mərasiminin bir tərkibinə aid olan bir, deməli, ibadət növüdür. Bununla bərabər həccə getməyənlərin də qurban kəsməsi tövsiyə olunubdur. Qurban ümumiyyətlə bir neçə qismə bölünür. Bu isə belə deyək, el arasında İsmail qurbanı buna deyirlər. İndi hansı ki biz o həmin deməli bayramın ərəfəsindəyik. Bununla bərabər nəzir qurbanı da var ki, bu bizim deməli milli adət-ənənələrimizdə də öz əksini tapıbdır. Yəni bir şəxs nə isə niyyət eləyir, hansısa işinin düzəlməsini onun Allahdan istəyir və həmin hacəti qəbul olduqdan sonra qurban kəsir. Bunu qarışdırmaq lazım deyil, həmin qurban bu qurbanlıqda kəsilə bilməz. Ya bundan əvvəl olmalıdır, ya bundan sonra olmalıdır. Qurbanlıq ərəfəsində nəzərə alınmalı məsələlərdən müqabilində onu qeyd edeyim ki, çox zaman insanlar biz görürük ki, qurbanı satırlar, yəni qurban ətini biz görürük dükanlarda qəssablar qurban ətini pulundan satırlar və bəzi insanlar da belə deyək, dini bilməməzlikdənmi, anlaşılmazlıqdanmı həmin əti alırlar qurban əti kimi istifadə edirlər. Bu heç cürə yol verilməzdir. Yəni qurban ümumiyyətlə deməli imkansız insanlara paylanmaq üçün bu nəzərdə tutulur. İmkanlı şəxslərin qurban kəsməsi göstəriş verilib İslamda. Bəziləri, məsələn, bu ibadəti icra etmək istəyir, ancaq maddi imkanı olmadığına görə, belə deyək, neynim, necəliyim, çətin vəziyyətdə qalır, borçla, xərclə, əziyyətlə, məsələn, pulla almağa çalışır. Bu yol verilməzdir. Hesab edirəm ki, bu, o imkanlı şəxslərin həmin qurbanı öz imkanları daxilində kəsib, imkansızlara ikram etməməyin nəticəsidir ki, o imkanlı, imkansız şəxslər özləri də qurban kəsmək istəyirlər və nəticədə bu cür mənfi hallar meydana çıxır. Ona görə də tövsiyə olunur ki, İslamda yəni imkanlı şəxslərə bu qurban aiddir və imkanlı şəxslər də qurban kəsdikdə həmin o qurbanın ətindən, deməli öz ailələrindən sonra öz qohum əqrabalarına və şübhəsiz ki, imkansızlara və digər imkansız şəxslərə bunu ehsan eləsinlər, bunu paylasınlar. Yəni bəzən el arasında 7 yer deyilir. Bu, belə deyim ki, İslamda elə konkret göstərilməyib. Yəni, 7 söhbəti yoxdur, vacib deyil. O cümlədən, deməli, inək, sığır, buğa, belə deyək də, yəni camış, qoyun, keçi, dəvə. Yəni, qurban bunlardan olur. Qoyun və keçini ancaq bir nəfər kəsə bilər. Böyük heyvanları isə 7 nəfərdən artıq insan birləşərək pul qoyub, onu alıb, deməli, kəsə bilər həm özü, həm də ki, digər imkansız şəxslərə paylaya bilər. Bir də xüsusi olaraq ölkəmizdə şahid olduğum məsələlərdən qurbanlıq ərəfələrində bir şey qeyd eləmək istəyirəm.
Çox zaman biz görürük ki, yollarda, müəyyən yerlərdə heyvanları kəsirlər və onun deyək ki, digər o lazımsız hissələrini, o dərisini, onun baş ayağına, iç salatını, məsələn, yol kənarlarına atırlar, zibil qablarına atırlar. Bu da natəmizlik yaradır. Belə deyək, o qurbanlığa, qurban bayramına xüsusi olaraq, belə deyək, inamı olmayan şəxslərdə də bu daha aqressiya yaradır və İslam dininə ikrah hissi oyadır ki, İslam budurmu, qəddarlıq, heyvanlara qarşı natəmizlik filan. İslam dinində bilirsiniz ki, təmizlik Peyğəmbər buyurur ki, imanın yarısıdır. Yəni, bu nəzərə alınmalıdır. Eyni zamanda bu ətin qurban olduğu nəzərə alınaraq həmin natəmizliyə yol verməmək lazımdır. Hətta bəzi əxlaq kitablarında qeyd olunur ki, qurban ətinin o lazımsız hissələrini, belə deyək də, insan yiyə bilməyəcəyi hissələrini itə, məsələn, heyvana atmaq da olmaz. Onu dəfn eləmək lazımdır, bir yerdə bastırmaq lazımdır. Yəni, xüsusi olaraq mən tövsiyə eləyərdim ki, bu məsələlərə diqqət olunsun, qurban kəsdirənlər və kəsənlər. Xüsusi olaraq da onun öz, belə deyək, ayin çərçivəsində kəsilməyinə, kəsənin müsəlman olması, bismillah deyərək kəsməsi, yönü qibliyə kəsməsi, bunlar hamısı nəzərə alınmalıdır. Tövsiyə olunur ki, qurban kəsilən heyvana əvvəlcə su təklif olunsun, yəni qarşısına su qoyulsun, o su içsin və gözlərinin bağlanması, digər heyvanların yanında, qarşısında kəsilməməsi xüsusilə, yəni bunlar qəddarlıq əlaməti olduğu üçün bu şeylərə xüsusi diqqət olunması lazımdır. Yəni xüsusi hörmət və ehtiramla bunu həyata keçirmək lazımdır ki, insanlara da və digər heyvanlara da bu əziyyət olmasın. Bəzən xurafi əməllər də bura qarışır, öz əksini tapır. Məsələn, tutaq ki, xüsusi olaraq toy mərasimlərində mən bunu şahid olmuşam. Gəlinin bəyin ayağının altında, musiqi sədalar altında heyvan kəsmək və o bəy gəlinin alnına qan vurmaq, xüsusən körpə uşaqların alnına vurmaq, bu bir mənalı şəkildə İslamda yoxdur və bu xurafat mövhumatdır. Yəni, İslama yad olan bir məsələdir. Xüsusi olaraq da bu cəmiyyətdə mənfi təzahür doğurduğu üçün bu tamamilə yol verilməzdir. Xüsusi olaraq qeyd eləmək istəyirəm ki, tək qurbanlıqda yox. Ümumiyyətlə, bu bəzi ölkələrdə səhv eləmirəmsə, bunun haqqında qanun da var ki, yəni yol kənarlarında qəssabların fəaliyyət göstərməsi xüsusi olaraq nəzarət olunur və xüsusi dükanlarda o satış həyata keçirirlər. Yəni o heyvan şaqqalarının yoldan yol kənarında asılması, tutaq ki, o körpə uşaqların onu görüb hansı hissləri yaşaması, psixoloji təsir göstərməsi bu baxımdan da qurban kəsilən heyvanlara da xüsusi olaraq bu deyilən məsələlər diqqət olunmalıdır. Yaxşı olar ki, xüsusi qurbancahlar, bu bəzi İslam ölkələrində, müsəlman ölkələrində var. Yaxşı olardı ki, bizdə də bu geniş deməli vüsət alsın, xüsusi qurbancahlar olsun ki, bu qurban mərasimi orada keçirilsin, orada kəsilsin. Yoxsa kim harada gəldi, yol kənarında, natəmiz yerlərdə bu xoşa gəlməz hallar doğurur.